Türkiye'deki zelzeleden artık 3 gün geçir. Xilas ediciler var gücü ilə insanları dağılmış evlerin altından sağ xilas etmeye çalışırlar. Kimi zaman onlar yerle yeksan olmuş binaların altından insanları canlı, kimi zaman da cansız bedenlerini çıxarırlar. Xilas edilenler arasında uşaqlar üstünlük təşkil edir. Ancaq çox təəssüf ki, bəzən bu uşaqların yaxınlarını, ailələrini xilas etmək mümkün olmur. Bəs belə olan halda onların taleyi necə olur? Türkiyənin Uşaq Xidmətləri üzrə baş direktoru Musa Şahin bildirib ki, bu uşaqlar üçün qolbağ sistemi tətbiq ediləcək. Uşağı əyalətə köçürərkən ona ağ qolbağ taxıb adına yazacaqlar və nömrə verəcəklər. Rəqəmsal sistemə əsasən hər vilayət üçün fərqli rəngdə qolbağ veriləcək. Daha sonra uşaqların ailələri dağıntılar altından hansı şəhərdə çıxdıqlarını söylədikdə uşaqlarını daha rahat tapa biləcəklər. Bütün bu məlumatlar yaradılan platformada qeyd olunacaq və uşaqların şəkilləri, göz rəngləri və saç rəngləri qeyd ediləcək. Onların fotosu çəkilərək Türkiyə Elmi və Texnoloji Araşdırmalar Şurasının hazırladığı məlumat sisteminə yüklənəcək. Belə olan halda dağıntılar altından çıxarılmış kimsəsiz uşaqların sağ qalan yaxınları onları asanlıqla tapa biləcək.